görmələrimiz düşmənin xeyli sayıcı canlı qüvvəsini, miatan bateriyalarını, haubit artilleri toplarını məhv edib və məhv etməyə davam edir. İnşallah bayrağımızı Şuşada, Ağdərədə dağılacaq. Ateş! Ateş! Ben Mahmudov Nəsimi Telmanoğlu. Könüllü olarak bu döyüşlere katılmışam. İnşallah öz bölmemden bir yerde düşman ayağı altında kalan torbanları azad edip bayrağımızı orada dalgalandıracak. Mənim için savaşlarımızda Fərhan Arifoğlu. Vətənim Azərbaycan uğrunda döyüşmək mənə böyük fəxrdir. Qardaşlarımızın mütəvəlli uğrunda gedən döyüşlərdə son damla qanımıza rəng qoşacaq. Qarabağda Azərbaycan bayrağını dalğalandıracaq.